bunu... ben hissederdim ki o yani incihti. Bilmiyorum kimden, kimden incim ama ele bir kalbinde biraz incihliği var. Her şey o ömrü boyu incihli gezdir. Ömrü boyu incihli oldu. Kız aktarır. Niye? Yani ki duet ortağı. Aa, o mənada aktarırsa bu İraq olsun. Deyir ki, mən elə bir duet ortağı tapacağım ki... Elə bir duet ortağı tapacağım ki... Həmşə İndi ki müğənnilərin... Pis tapmışdı. Aysel pis tapmışdı. Kimi tapdın sen? Xətirinə deymiş bəcəm. Yox, Aslin. Yox, at çəkmir o. At çəkmədən sadəcə at. Adam mən axşam Fatihəm götürüb duet ortağıma deyim başqasıyla oxuma. Ürəyim kimdən istəyir Nurlan oxu qurban. Ay dünən